Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Türkiyə şirkətləri Azərbaycanın 3 filiz yatağını istismar edəcək. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sərəncam əsasən yerin təkindən istifadə sahəsində münasibətlər tənzimləyən Azərbaycanın normativ hüquqi aktlarına uyğun olaraq Qaşqaşay filiz yatağı Etibakır AŞ şirkətinə, Elbəydaş və Ağduzdağ filiz yataqları Artvin Maden AŞ şirkətinə öyrənilmə, tədqiq, kəşfiyyat, işlənmə və istismar məqsədləri üçün 30 il müddətinə müqavilə əsasında istifadəyə verilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyi İqtisadiyyat Nazirliyi ilə birlikdə müqavilə layihəsini 3 ay müddətində hazırlayıb Azərbaycan Prezidenti ilə razılaşdırılmaqla müvafiq olaraq Etibakır AŞ və Artvin Maden AŞ şirkəti ilə imzalamaları təmin edəcəklər. Bugün 8 noyabr metro stansiyasının açılışı olub. Bununla da Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin stansiyalarının sayı 26-ya, istismarda olan tunellərin uzunluğu isə 40 kilometrə çatıb. Metropolitenin sədri müavini Hidayət Məmmədov deyib ki, 8 noyabr stansiyası başlanğıcını Bakının Xocasən qəsəbəsindən götürüb Qaraçuxur qəsəbəsinə qədər uzanacaq. 12 stansiyadan və 18,5 kilometr uzunluğunda tuneldən ibarət Bənövşəyi xəttin 3-cü stansiyası olacaq. Ermənistan hökumətinin mayın 27-sində keçirilən iclasında Mehri, Qafan və Texta torpaq sahələrinin Rusiyanın pulsuz istifadəsinin verilməsi haqqında qərar qəbul etməsindən sonra Rusiya Zəngəzura sərhədçilərin yeni kontingentini yeritdi. Rusiyanın Ermənistandakı səfiri Sergey Kaprikin deyib ki, sərhəd qoşunlarının yeni kontingentinin yeridilməsi Azərbaycanın Ermənistanla sərhəddəki gərginləşməsi ilə bağlıdır. Onun sözlərinə görə Ermənistandakı Rusiya sərhədçiləri böyük gərginlik altında xidmət edirlər. Bununla da 1-ci Qarabağ müharibəsi dövründə kəsilmiş və Azərbaycanın Naxçıvan Muxtar Respublikası ilə nəqliyyat kommunikasiyalarını bərpa etməli olan Zəngəzur dəhlizi adlanan torpaq sahələri Rusiya Federal Təhlükəsizlik Xidmətinin sərhəd nəzarəti altında olacaq. Ermənistanda Təhlükəsizlik Şurasının mayın 27-sində keçirilən iclasının bəzi təfərrüatları mətbuata sızıb. Ermənistanın Hrapark qəzeti yazır ki, Paşinyan Azərbaycan-Ermənistan sərhədində ATƏT-in Minsk qrupunun həmsədri olan ölkələrin, yəni ABŞ, Fransa və Rusiyanın hərbi müşahidəçilərinin yerləşdirilməsinə, əvəzində hər iki tərəfin öz qoşunlarını bir neçə kilometr geri çəkməsinə dair iclasdan əvvəl açıqladığı sürpriz ideyanı da vəziyyətin təhlükəli olması ilə əsaslandırıb. Paşinyan deyib ki, bu təklif hər iki tərəf üçün faydalıdır. Qəzet yazır ki, iclasda iştirak edən şəxslər bir neçə saatdan sonra Xarici İşlər Naziri Ara Ayvazyanın istifa etməsinə çox təəccüblənirlər. Çünki iclas zamanı Paşinyan bir neçə dəfə nazirə bu təkliflə bağlı tapşırıqlar verib. Ayvazyan da başı ilə razılıq bildirib. İclas iştirakçıları təxmin edirlər ki, müzakirələrin başa çatmasından sonra nəsə başqa hadisələr baş verib və nazir istifa verib. Paşinyanın təklifinə hələ ki Minsk qrupu həmsədrləri ölkələri reaksiya verməyib. Yalnız Avropa İttifaqı təklifi alqışlayıb. Azərbaycan tərəfi də hələ ki Paşinyanın təklifinə reaksiya verməyib. Hal-hazırda Azərbaycan, Laçın və Kəlbəcər istiqamətində özünün beynəlxalq səviyyədə tanınmış sərhədlərinin bərpası ilə məşğuldur. Bu arada Nikol Paşinyanın dörd bir tərəfi boşalmaqda davam edir. Bu dəfə onu addımladığı yolda baş qərargah rəisinin müavini tərk edib. Ermənistanın Juhovurd qəzeti yazır ki, yaxın günlərdə Ermənistan Silahlı Qüvvələrinin baş qərargah rəisinin müavini Stepan Qalstyan istifa verəcək. Qalstyan Onik Qasparyanın vəzifəsini icra edirdi. Hökumət ona müxtəlif vədlər verərək motivasiya etməyə çalışsa da görünür, Qalstyanı məmnun edə bilməyiblər. Demək olar ki, Nikol Paşinyanın ətrafında cəmləşən bütün məmurlar onun sərhəd məsələləri və Azərbaycanla münasibətlərə dair davranışlarından, bəyanatlarından narazıdırlar.
Dünya 2-ci Çernobil hadisəsindən son anda qurtulub. Belə ki, Cənubi Koreyanın Ulsan şəhərində Singori 4 atom elektrik stansiyasında yanğın baş verib. Yanğın turbinlərin birində çıxıb. Xoşbəxtlikdən yanğını bir saat ərzində söndürmək mümkün olub. Cənubi Koreyanın Nüvə Təhlükəsizliyi Komissiyası hadisə ilə bağlı araşdırmaya başlayıb. Yanğın nəticəsində radiasiya sızması qeydə alınmadığı deyilir. Xatırladaq ki, Singori 4 atom elektrik stansiyası 2019-cu ildən fəaliyyətə başlayıb. Rusiya prezidenti Vladimir Putin və Belarus prezidenti Aleksandr Lukaşenko arasında davam edən 5 saat 15 dəqiqəlik görüş nihayət ki, başa çatıb. Liderlərin görüşü Soçidə, Bacharov-Ruçiy iqamətgahında baş tutub. Kremlin mətbuat xidmətindən verilən məlumata görə Putin və Lukaşenko iki tərəfli əlaqələrin daha da inkişaf etdirilməsi və dövlətlərin ticarət, iqtisadi, enerji və mədəni-humanitar sahələrdə tərəfdaşlığı müzakirə ediblər. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə may ayının 30-da Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Zəif duman olacaq. Cənub küləyi axşam mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 16-21, gündüz 27-32 dərəcə isti, Bakıda gecə 18-20, gündüz 29-31 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 65-75, gündüz 40-45% olacaq. Rayonlarda da hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Səhər saatlarında duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 17-22, gündüz 31-36 dərəcə isti, dağlarda gecə 11-16, gündüz 20-24 dərəcə isti olacaq. Tibbi metroloji proqnozu gəlincə, Abşeron yarımadasında metroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteohəssas insanlar üçün əlverişlidir. Bax belə, bugünlük və bu saatlık bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.